Birleşmiş Ştatlarda da yaşayan Müslümanlar Qurban Bayramını bir yere toplaşarak qeyd ediblər. Birleşmiş Ştatlardan Rita Ömərovanın reportajına baxaq. Qurban Bayramı bütün Müslüman ölkələrlə yanaşı Amerika Birleşmiş Ştatlarında da qeyd olunur. Artıq səhər saat 8-dən başlayaraq Müslümanlar məscidlərə axşam və bayram namazını qılırlar. Bəs Amerika Birleşmiş Ştatlarında məscidlər o qədər də çox olmadığından və Müslümanlar bu məscidlərə yerləşə bilmədiyindən kilsələrdə namaz qılmağa məcburdular. Harada yaşamalarının nasılı olmayaraq buradakı müsəlmanlar da bugün bayram əhval-ruhiyyəsində idilər. Səhər açılan ki, müsəlmanlar Vaşinqtondakı məscidlərdə namaz qıldılar. Burada Azərbaycanlı, Türk, Ərəb, Orta Asiya xalqları və ya hər hansısa bir başqa millət olmasına nasılı olmayaraq hamı bir yerdə namazını qıldı. Namaz qılanlar arasında babacalar da vardı. Məscidin axundu müsəlmanların bugün bayramı müharibə, başı kəsmə kimi xoşa gəlməz hadisələrlə qeyd etdiyini dedi. O, bütün müsəlmanların dostluq, qardaşlıq və sülh şəraitində yaşamasını arzuladı. Cəmaat namazından sonra müsəlmanlar bir-birləri ilə bayramlaşdı. Vaşinqtonda yaşayan Azərbaycanlı və digər millətdən olan müsəlmanlar isə harada yaşamalarının asılı olmayaraq dini bayramlarda bir yerə toplaşıb bayramlarını qeyd edirlər. Bu ətrafda, Vaşinqton ətrafında olan Azərbaycanlı həm yerlilərimizlə bir yerdə bu il biz 100-ün üzərində qurban topladıq və Afrika ölkələrində ehtiyac olan insanlara göndərdik. Bu da çox əlamətdar bir haldır. Yəni biz adət-ənənələrimizi vətəndən çox uzaqda da olsaq yaşatmağa çalışırıq. Təbii ki, bu qəriblikdə, qəribanlıqda bayramı kutlamaq yəni tam bizim ölkəmizdə olduğu gibi deyildir. Amma yəni gördüyünüz gibi tüm müsəlmanlar, Orta Asiyadakı halklar bir araya gelib bir mutluluk içinde bu günü kutlaması insanlara bir ümit ve rahatlık veriyor. Vaşinqtonda yaşayan müsəlmanlar qurban kəsməyi də unutmayıblar. Amma Birləşmiş Ştatlarda hər yerdə heyvan kəsilməsinə icazə verilmir. Heyvanların kəsildiyi şəhərdən kənarda xüsusi məkanlar var. Buradakı müsəlmanlar da həmin yerlərdə qurbanlarını sifariş etdirib kəsdirirlər. Vaşinqtonda yaşayan müsəlmanlar buradakı məscidlərə də sığışmırlar. Ona görə də dini bayramlarda kilsələrdə də namaz qılmağa məcbur olurlar.